İsraildə COVID-19 diaqnozu qoyulmuş və vəziyyəti ağır olan 6 xəstə kök hüceyrə müalicəsi ilə sağalıb. Son xəbər az Anadolu ajansına istinadən xəbər verir ki, İsrailin Pluristem şirkətinin 3 fərqli sağlamlıq mərkəzində laboratoriyalardan xüsusi prosedurlardan keçirilən kök hüceyrələri Ölüm riski yüksək olan 6 koronavirus xəstəsinə vurulub. Plur sistemin 1 həftəlik kök hüceyrə vasitəsilə müalicəsindən sonra böyrək və ya tənəffüs çatışmazlığı olan bütün xəstəliklərin COVID-19-a qalib gəldiyi bildirilib. Tətbiq olunan müalicə sayəsində 4 xəstənin tənəffüs yollarının COVID-19-a Yoluxmadan əvvəlki dövrlərə müqayisədə yaxşılaşdığı açıqlanıb. İsrail Səhiyyə Nazirliyin məlumatına görə İsraildə COVID-19-dan ölənlərin sayı 79-a, yoluxma sayı 9755-ə, bu virusdan sağalanların sayı isə 864 nəfərə çatıb.